Rusiya Federasiyası taxıl sazişində iştirakını dayandırır. Bu barədə Rusiya Müdafiə Nazirliyinin Telegram kanalında məlumat verilib. Bu il oktyobrun 29-da Kiev tərəfindən Böyük Britaniyalı mütəxəssislərin iştiraki ilə Qara dəniz donanmasının gəmilərinə və taxıl dəhlizinin təhlükəsizliyinin təmin edilməsində iştirak edən mülki gəmilərə qarşı həyata keçirilən hücumu nəzərə alaraq Rusiya tərəfi Ukrayna limanlarından kənd təsərrüfatı məhsullarının ixracına dair sazişlərin həyata keçirilməsində iştirakını dayandırır deyə məlumatda qeyd olunub.